Gəncədə növbədən kənar parlament seçkilərində seçicilər məntəqələrə gələrək istədikləri namizədə səs veriblər. Səs vermənin normal keçməsi üçün bütün lazımı şərait yaradıldığından hər hansı problem qeydə alınmayıb. Gəncədə növbədən kənar parlament seçkiləri ilə bağlı 4 dairə üzrə 159 məntəqə yaradılıb. Məntəqələrdən 14-ü Samux rayonunun, 12-si Goranboyun, 113-ü isə Gəncənin ərazisini əhatə edir. Dairələr üzrə ümumilikdə 208708 seçici qeydiyyat alınıb. Məntəqələrin 42-sində prosesi canlı izləmək üçün web kameralar quraşdırılıb. Ümumi seçki siyasımızda 1168 seçici sayımız var. Ən yaşlı seçicimizin 83 yaşı var idi, gəldi seçkiciyə səs verdi özü. 28 saylı seçki məntəqəsində 1429 seçici siyasından təmin olunmuşdur. Seçicilərin yaşlısı 75 yaşlı seçici səs verib getmişdir. Bir nəfər daşınan qutu ilə evdə səs vermə hüququna malik olması üçün, səs verməsi üçün o təmin edilmişdir. Kamera fəaliyyət göstərir, hər şey şəffafdır. Qeydiyyatda olan seçicilər səs vermənin gedişindən razı qaldıqlarını bildiriblər. Məntəqələrdə olan müşahidəçilərin və web kameraların şəffaflığının təmin olunmasında önəmini vurğulayıblar. Mən bu günləri gəldim, seçkidə iştirak elədim. Hər şey çox şəffaf şəkildə təşkil olunubdur. Hər il seçkilərdə iştirak eləyirəm və səs verirəm. Seçkilərdə yaşı 80-100 yaş arası olan 3044 nəfər qeydiyyata alınıb. Onlardan biri 41 saylı Gəncə Samux Goranboy seçki dairəsinin 12 saylı məntəqəsində ən yaşlı seçici Fərmail Əhmədovdur. 82 yaşlı seçici bütün seçkilərdə aktiv iştirak etdiyini və səs vermənin gedişindən razı qaldığını bildirib. 1942-ci ildə Şəmkir rayonunun Düyəri kəndində anadan olmuşam. Hal-hazırda Gəncə şəhərində yaşayıram. Gəldim, mən də səs verdim, bax bu yaşda. Seçkilərdə orta və yaşlı nəslin nümayəndələri ilə yanaşı, ilk dəfə səs vermə hüququndan istifadə edən seçicilər də yer alıblar. Onlardan biri də bugün 18 yaşı tam olan Rəqsanə Qafarovadır. O, 40 saylı Gəncə 3-cü seçki dairəsinin 30 saylı məntəqəsində səs vermə hüququndan istifadə edib. Məntəqə üzrə 1479 seçicidən biri olan gənc, ad günü münasibəti ilə də təbrik edilib. Təbrik edirəm, uğurlar olsun. Sağ olun. Hə. Bugün mənim nəvəmi Qafarova Rəqsənənin ad günüdür, 18 yaşı tamam olur. Çox qürurluyuq, gəldik səs verməyə. İlk dəfə səs verməyə hüquq qazanırdı, ona görə gəldik böyük məmnuniyyətlə səs verməyə. Gəncədə həmçinin seçki məntəqələrinə müxtəlif səbəblərdən gələ bilməyənlərin ünvanına daşınan qutular aparılıb. Bununla da vətəndaşlar növbədən kənar parlament seçkilərində səs vermək hüququndan istifadə ediblər. Onlardan biri 39 saylı Gəncə 2-ci seçki dairəsinin 28 saylı məntəqəsində qeydiyyatda olan şəhid kapitan İnqilab Quliyevin atası 68 yaşlı Çingiz Quliyevdir. Səhərində çox ciddi problemlər yaranıb. Və bu seçkilərdə mən iştirak etmək istədim, ərzə ilə müraciət elədim. Gedə bilməməyimi nəzərə alıb, mən də səs verməni təmin edəsinlər. Sağ olsunlar, çox razıyam. Ailənin bütün üzvləri gedib səs verdilər və gəldilər, izah elədilər. Hər şey demokratik qaydada, bütün təlimatlara uyğun keçirilib. Səhər saat 8-də start verilən səs vermə 11 saat davam edib. Axşam saat 7-də bütün seçki məntəqələrində səs verməyə yekun vurulub. Biz hazırda 38 saylı Gəncə 1-ci seçki dairəsinin 9 saylı məntəqəsindəyik. Saatlarımız 19:00-ı göstərir. Artıq qapılar bağlanıb və səs vermə prosesi başa çatıb və elan olduqdan sonra artıq qutuların açılma prosesi gedir. Səs vermə başa çatsa da seçim prosesi davam eləyir. Hazırki mərhələdə bültenlər sayılmağa başlayacaqdır və səslər sayıldıqdan sonraki mərhələdə səslər toplanaraq dairələrə göndəriləcək və bundan sonra sonraki mərhələdə isə Mərkəzi Seçki Komissiyasına ötürüləcəkdir. Növbədən kənar parlament seçkilərinin gedişində hər hansı neqativ hal müşahidə edilməyib. Bu barədə seçki dairələrindən məlumat verilib.